Körpüdən baxdım, çayın da gəlmir. Dedilər gözləsən gələr yazva payızda, payızda boylandım, kədərli səs gəlir. Dedilər tövbə etsən gələr hətta yayda. Qohumlar da qurudu, çayın tək buxarlanıb, uşaqkən görmüşdüm xalça yurdular. Uşaqlar da oynuyordu, yarıçılpaq çirmələnib. İndi elanlar görən minnətlə xalçayırlar. Təndirin vardı sənin, sahibi tək qonaqpərvər. Köz qarışıq ətri cəm edərdi hər kəsi. İndi çörəklərdə bişir qazlı sobalarda. Artıq zəifdir tanışlıq, cəm olmaz qonşularda. Bilirəm, ağırdır, təsirlidir sözlərim. İnan ki, əminəm bir sən günahsız. Demirəm bərəkətsizdir, nə də qonşusuz küçələrin. Bərəkəti qovdu günahlar, ətrafa baxı varmı günahsız? Ana vətən dedi, atasız böyüyən bir uşaq bilbilsəz yetimlər necə sadiq olur. Məni qucaqlamada atam, nə də ki yurdu, mən kişiyəm, kişilər anaya sadiq olur. Məni sinəsində böyütdü, çəlimsiz zəif qızın. İndi bu çobud əllər o qadını axtarır. Döşündən əmdiyim südü halallıq verib qızın. Həyatsa çox zalım, əmdiyim südü gözümdən axır. Mən anlamadı heç kəs, ən əsasda qızın. Kaş analar oğlun qəlbini oxuya bilərdi. Dedi mən uca zirvəyə layiqsən, həm də sənin qızın. Kaş billurdan olardım, bəlkə qəlbimdən niyyətlər görünə bilərdi. Məni soruşmasın heç kəs, əgər gəncə danışa bilmirsə, kaş insanlar daşı dönübsə, gəncə danışa bilərdi. Məni qucaqlamasın heç kəs, əgər hər kəs torpağa gedirsə, kaş insan nə yalandan qucaqlaşır, nə də yalanlar danışa bilərdi. Dolu bana, etiraflarım kövrətməsin səni. Bilirəm, tək başına uşağı böyütmək çətin. Kürəyin döndü polada, istədin olasan ata əvəzi. Amma anlamadın ki, atam əvəz etmək çətin. Gəncənin küçələri və bir-iki stadion, uşaqların qışqırığı, ataların qəhqəhəsi. Gecələr ağladırdı məni, gündüz gördüyüm bu səhnələr. Gizlin ağlayırdım, dərd etməyəsən, balam boğa bilmir qəhəri. Hər kəs sussun, artıq danışsın şahidlər. Gözümə bax Gəncə, axı sən idin şahid. Anamı gözləyirdim, yatmırdım gecələr. Dul qadın aşpaz idi, şayələrsə deyildi sabit. Kişisən Gəncə, gələyir oturub düz danışaq. Axı fahişə geyinərmi cırıq ayaqqabı, köhnəlmiş köynək. Gözümə bax Gəncə, köməksiz qadın atılan iftiradan danışaq. Yox idi qohum qardaş, yalnız Allah idi kömək.